də nəğrəsi mütərəqqiliklə seçilən Rusiya dövlətinə istərsiz məs istiqamətlənmişdir. Bunu isə bilən İran dövləti təbii ki Çalbarlı Xan bu siyasətindən, bu siyasətindən razı qala bilməzdi. Bundan başqa ikinci bir səbəb isə o dövrdə Cəfərqulu Xan və Vasqulu Xan arasında baş verən ziddiyyətlər idi. Çünki bu ziddiyyətlər onların Müxtəlif tarixi mərhələlərdə müxtəlif ardıcılıqla bir-birini Naxtəvan xanlığında hakimiyyətlərini əvəz etməsi istər-istəməz Çalbalı Xanında gözü qarşısında baş verildi və deyindiyi kimi həm qardaş oğulları, həm də əmoqların hakimiyyətə möhkəmlənməsi Çalbalı Xanın da maraq dairəsinə uyğun idi. Ona görə də müxtəlif mərhələlərdə Cəfərqulu Xanı əvəz edən Abbasqulu Xan və sonradan Abbasqulu Xanı bir də əvəz edən Cəfərqulux han hakimiyyətə möhkəmlənmələə çox ciddi cəhdlə maraq göstərdilər. Bu isə Cəlbalıx xanın hakimiyyətə gəlməsini bir qədər asanlaşdırırdı. Qardaşı oğlu Abbasqulu xanın iddiasından özünü qorumaq üçün Kəlbəli xan onu Naxçıvana dəvət etdi. Ürəyində kin bəsləsə də ona böyük imtiyazlar verdi. Kəlbəli xan hakimətə gəldiyi vaxt Azərbaycan və bütövlükdə Cənubi Qafqazda daxili və xarici vəziyyət həlim rəqəbləşmişdi. Azərbaycan və Gürcüstanın İran və Osmanlı imperiyası tərəfindən təcavüzkarlığa məruz qalmaları təhlükəsi yaranmışdı. Cənubi Qafqaz xalqları öz daxili imkanları hesabına xarici gücə qarşı istiqialiyyətini müdafiə edə bilmədilər. Naxçıvan xanlığı Hökumətə gəldiyi gündən Kəlbəli Xan Rusiya dövləti ilə həm siyasi, həm iqtisadi münasibətlər yaratmağa səy göstərmişdi. Bu da səbəbsiz deyildi. Həmin dövrdə İran təcavüzü qarşısında qalan Azərbaycan xanlarına Rus dövləti özünü xilasgər kimi təqdim edirdi. Məs buna görə də Kəlbəli Xan sadə lüflüklə Rus diplomatlarının fitnəgarlığılarına oyuldu. O da bəzi Azərbaycan xanları kimi Georgiyevski müqaviləsinin səmimiyyət naminə bağlanıldığına inanırdı. Kəlbəli Xan hakiməti dövründə Naxçıvan xanlığı nisbətən canlandı. Çagalı xanın hakimiyyət başına gəlməsi ilə əlaqədar olaraq nisbətən xanlıqda siyasi vəziyyət sabitləşir. Ona görə Kəlbəli xan siyasi cəhətdən xanlığın möhkəmləndirilməsinə nail olmağa cəhd göstərir. Və bu Kəlbəli xanın hakimiyyəti dövründə onun həyata keçirdiyi siyasət digər xanlıqların xanlarının narazılığına səbəb olur. Yenidən əvvəl adını çəkdiyimiz Abbasqulu xan Kəlbəli xanın hakimiyyətinin möhkəmlənməsinə hər vasitə ilə mane olmağa çalışır. Nəbu Naxtivan da və İravanda dediyimiz hadisələr cəryan etdiyi bir dövrdə İran da yenidən hakimiyyət uğrunda mübarizə kəskinləşir və bu zaman Qacarlar tayfasından olan Ağə Məhəmməd Qacar hakimiyyətini qurmağa çalışır. Və o tədricən Azərbaycanın Cənub xanlıqlarını, o cümlədən İranın digər torpaqlarını da birləşdirir. Nəhayət o İran da faktik real mərkəzi hakimiyyət qurur. Və bundan sonra o 1795-ci ildən etibarən İran taxtacının ənənəsinə uyğun olaraq Cənubi Qafqazı da ələ keçirmək uğrunda mübarizəyə başlamışdır. Kälbəli Xan hakimətə yetişdi. Kälbəli Xan hakimət başına gəldi. Nə qədər güdürətli, nə qədər böyük kängərlə olsa da Kälbəli Xan o da Rusiyanın toruna ilişəcəydi. Və bəlkə də bundan acınacaqlısı bəlkə də o idi ki, o bunu gözəl xilas və nicat sayacaqdı. O bunu özün xilas yolu sayırdı. Azərbaycanın taleyinə həmişə bax belə uğrunda müharibələr, mübarizələr aparılmaq düşmüşdü. Yəni indiyə qədər Azərbaycan uğrunda daim müharibələrlə, mübarizələrlə gedir. Bəki də bu Azərbaycanın qaçılmaz bir sonluğudur, qaçılmaz bir taleyidir. Amma daxili çəkişmələrdən muzam bizləri heç vaxt müstəqil xalas bölə bilməyib. Və biz heç vaxt da baxmayaraq mübarizələrin fonunda nəhayət olaraq özüncü təsdiq etmək güdrətində olmamışıq. Azərbaycan xanları, mən hətta düşünürəm bəlkə vaxtı ilə bütün Azərbaycan xanları, bax bu güdretli xanların hər biri istər ə, Kəlbəli xan, istər Çələbi xan, istər Rəhim Xəlilxan, istər e, e, Mustafaxan, istər Hüseynquluxan, bunların hamısı hətta birləşsəydilər də belə Azərbaycanı xilas etmək bəlkə də mümkün olmazdı. Bəlkə də bu Sevq qadanın qarşısına almaq qətiyyən mümkün olmazdı, amma heç bu cəhtdən özü də olmadı. Və Azərbaycan ümumtə taleyində bax bu münaqişələr həmişə böyük rol oynamışdı. Azərbaycan həmişə uğrunda mübarizə və müharibə aparılan bir torpaq idi. Və e, Kəlbəlixan, Kəlbəlixansa e, Naxçıvanın taxta simvolu idi və o da öz çəpərini, öz xanlığını, öz taxtı Cədinə qorumaqla məşğul idi. Düzdür, oğunu çoxlarından fərqli olaraq bunu kiçicəsinə eləyirdi, amma onun da çox dəhşətli aqibətlər gözləyirdi. Onun taleyi çox qəribə gələcəkdi və onu zaman-zaman istər İran, istər Rusiya olan nəyliyində onun qərarında ittam edəcəydilər, amma Kəlbəli Xan artıq qərarını verəcəkdir və bu qərar vermək də Azərbaycanə çox baha başa gələcəkdi. Azərbaycanın qarşısında birinci Rusiya-İran müharibəsi, sonra Gülistan müqabiləsi, ikinci Rusiya-İran müharibəsi, sonra Türkmənçay müqabiləsi gözləyirdi və bundan da başqa Azərbaycanın daha qədim torpaqlarında olan İravan xanlığına Qazur və Qarabağın daha acınacaq taleyə gəldiyi Tifçaydan sonra ümumiyyətlə Çar Rusiyasının Azərbaycanı işğal etmək məqsədi istər əvvəlcə nəzəri, sonra isə əməli bu qarşıya qoyulan böyük məqsəd idi. Bu məqsədi hissə-hissə Rusiya yerinə yetirməkdə idi və onun Azərbaycan xanlıqlarının demək olar ki hər bir xanlığın Azərbaycanın bütün xanlıqlarını işğal edəndən sonra onun qarşısında çox böyük və əsaslı şəkildə qoyulmuş Naxçıvan və İrəvan xanlığı böyük bir məqsəd idi və bu məqsədi həyata keçirməklə məşğul idi. Deməli Çar Rusiyasının sonuncu işğal zonası Azərbaycanın son işğal zonası olan Azərbaycan ətdən Rusiyanın qarşısında İrəvan və Laçivan xanlığı dururdu. Əlixan Naxçıvanın möhkəmlənməsi üçün çox tədbirlər keçirirdi. Bu zamanlarda onun Naxçıvandan kənarda yaşayan əmisi oğlu Cəfərqulu Xan hakimiyyətə qayıtmaq fikrindən dönməmişdi. O bu məqsədlə qahbughta digər xana kömək üçün uğursuz cəhdlər, müraciətlər etmişdi. Ancaq buna baxmayaraq Qacar təhlükəsinə qədər Naxçıvan xanlığında elə bir fəvqəladə hadisə baş verməmişdi. Qacar təhlükəsi, Qacar təhlükəsinisə gözləməyə dəyərdi.